Mən sənə qismət deyib taleyimi bağladım. Sənsiz gəldi günlərim, gecə gündüz ağladım. İlk Qarabağ savaşı həyatımı puç etdi. O savaşda mənim də ömür yoldaşım getdi. Üç körpəm də o gündən tənhalığı yaşadım. Şəhidliyin yükünü həmin gündən daşıdım. Açılan hər sabaha düşdü gözümdən yaşım. Üç balama qarışdı zaman keçdikcə başım. Son beşiğin üzünü görmək nəsib olmadı. Şəhid övladı olmaq nəymiş, balam anladı. Nəsib deyilən zaman yandı bağrımın başı. Hər adını duyanda axdı gözümün yaşı. Qayıtdı torpaqlarım, zəfər çaldı ordumuz. Qayıtdı azadlığa, qovuşdu bu yurdumuz. Amma gedən oğullar qayıtmadı geriyə. Sən də dönə bilmədin, ucaldın şəhidliyə. Sən də dönə bilmədin, ucaldın şəhidliyə.